Kolumbiyalı müğənni Shakira İspanyalı futbolçu Pikedən boşandıqdan sonra uşaqlarının qəyyumluğunu özündə saxlayıb. Galanius bu barədə öz mənbələrinə istinadən xəbər verir. Keçmiş həyat yoldaşları ilə onların vəkilləri arasında danışıqlar 13 saatdan çox davam edib və axırda razılığa gəliblər. Razılığa əsasən 8 yaşlı Milan və 6 yaşlı Sasha anası Shakira ilə qalacaqlar. 2023-cü ildə isə anası ilə birlikdə Miami'ye köçəcəklər. Eyni zamanda İspanyada yaşayan Pike istədiyi vaxt uşaqları ziyaret edə biləcək. Shakira'nın sözlerine göre Miami'ye köçmesinin esas sebebi uşaqları Milan ve Sasha Barcelona'da daim jurnalistler ve paparazzilerle karşılaşırlar. Onlar her saniye izlenilmeye, mektebin girişinde şekil çektirmeye veya təqib edilmeye layık değiller. Onlar normal hayata layıkdılar. Bu sadece olarak ümumi bir sirkdir. Hamımız hayatımızın ve uşaqlarımızın hayatının tərəfləri hakkında spekulyasiya edir ve dərc olunanların çoxu reallığa belə uygun gelmir deyə ifaçı vurğulayıb. Pike ile Shakira'nın boşanmağı iyunun 2-sində məlum olub. Buna səbəb futbolçunun çox sayılı xəyanətləri olub.